Sən uşağın hardandır bilmirsən sən. Ha, elə şey olar ha. Ha, bunu nə efirə deyirsiniz? Nə zibil yemisən, qoy arxada qalsın, efirdən də kənarda qalsın. Necə efirdə onu heç aparıcının da ixtiyarı yoxdur onun üzünə vursun. Ha, qıraqda nə zibil yeyib, bunu efirə niyə verirsiniz ki? Cavan yetişən uşaqlarımız var, evladlarımız var. Mən inanın Allaha bu televiziyalara baxa bilmirəm. Mən sinir xəstəsi olmuşam artıq. Niyə görə? Mənim özümə qalsa mənim heç bir problemim də yoxdur. A-dan Z-yə indiyə qədər nə yol gəlmişəm, mən fəxrlə də gəlmişəm. Heç mənim heç nə də o necə deyərlər, eynimdə deyil. Ehtiyat Amma eləmirsən. qardaş, başıma dönüm elə deyil. Bu şeyləri efirdə vermək olmaz. Bu filankəsin ərindən filankəsin uşağı filan. Belə şeylər eləməzlər. And olsun Allahın izzəti cəlalına ki, xalq pozulur. Cavan yetişən uşaqdır. Bunun ağlı da lüləmayadır, heç bilmir dünyada nə var nə yox. Bunlar elə başa düşür ki, belə də dünya olar. Azərbaycan əxlaqsız deyil. Azərbaycanın elə oğlanları, elə qadınlar var ki, and olsun Allah xanımlar belinə bağlayar nətər gələr o nətər avtomatı gedər düşmənin üstünə. Elə deyil axı qadınlarımız elə deyil axı. Elnarə. İki dənə qadın çıxardırsınız, xalqı eləmisiniz Sənin əxlaqsız. də o.